Baxın, 1992-ci il fevralın 26-sı ermənilərin törətdiyi Xocalı faciəsinin qurbanlarını görürük. Mahmudova Roza Səfər qızı. 26 fevral şəhidi, Xocalı şəhidi Əzimova Dilarə Seyid qızı və bu körpədə Xocalı şəhidi Əzimov Natiq Abbasquloğlu. Ağdam Şəhidlər Xiyabanında yerləşir onların məzarları. Baxın, bu xanım da Xocalı şəhididir. Kərimova Firəngiz Mütəllim qızı. 1992-ci ilin fevralın 26-sı şəhid edilib. Xocalı şəhidi Vaqif Şəmiloğlu Məmmədov və Faiq Şəmiloğlu Əli Məmmədov. Allah rəhmət eləsin hər birinə.